Rusiyanın efsanevi Laskılmay qrupunun sadisi Yuri Şatnov 48 yaşında vəfat edib. Qəfildən halı pis seçen müğənni üçün təcili yardım çağrılsa da, həkimlər onun həyatını xilas edə bilməyib. Yuri Şatnov 1973-cü ildə Başqırıstanın Kumirtau şəhərində dünyaya gəlib. 11 yaşında olanda anası xəstəliyə səbəbindən oğlunu 2 nömrəli internat məktəbinə köçürür. Çox keçmir ki, Vera Şatnova ürək çatışmazlığından dünyasını dəyişir və həmin gündə yeniyetmə Yuri'nin müstəqil həyatı başlayır. ...1985-ci ildə Arenburgda Yuri üçün qeyyumluq işi üzrə komissiya keçirilir. Orada onu Akbulak kəndindəki uşaq evinin direktoru Valentina Tasikinova görür. Yuri'nin taliyi Valentinanı narahat edir və o, yeniyetməni rəhbərlik etdiyi uşaq evini yerləşdirmək üçün komissiyanı razı salır. ...1986-cı ilin oktyabrında Valentina Tasikinova Arenburg şəhərindəki 2 nömrəli internat məktəbinə direktor təyin edilir. Yuri də onun ardınca gedir. Şatnov Arenburg internat məktəbində həvəskar sənət dərnəyinin rəhbəri Sergey Kuzintsovla tanış ola biləcək, qısa müddətdə şöhrət qazanaraq əfsanəyə çevriləcək Laskılmay qrupunun tarixi başlayır. 1986-1991-ci illərdə Şatnovun da tərkibində olduğu Laskılmay qrupu Ağ Qızıl Gül, Qoy Axşam Olsun, Yay və Əriyən Qar kimi mahnılar da böyük məşhurluq kazanır. 1992-ci ildən solo kariyerasına başlayan Yuri Şatnov Almaniyaya köçür və orada ses rejissorluğu üzrə təhsil alır. Laskılmay qrupu ilə ürəklərə yol tapan müğənni qəfil ölümü ilə pəsşikarlarına kədərli iyun bağışladı. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.